Baku jurnalının ingilis dilli versiyası ölkəmizi xaricdə daha yaxından tanıtmaq baxımından mühüm əhəmiyyətə malikdir. Jurnal oxucuları Azərbaycanın zəngin tarixi, mədəniyyəti, incəsənəti, gözəl ənənələr və mətbəxi ilə məhz ingilis dilində tanış edir. Bakunun ingilis dilində ilk nəşrinin paytaxtımızda başlanan təqdimat mərasimində Azərbaycanın birinci xanımı Mehriban Əliyeva, Heydər Əliyev Fondunun vitse-prezidenti, jurnalın təsisçisi və baş redaktoru Leyla Əliyeva, Arzu Əliyeva, tanınmış mədəniyyət və incəsənət xadimləri və digər rəsmi şəxslər iştirak etdilər. Yüksək poliqrafik səviyyəli Baku jurnalının rus dilində hazırlanan ilk sayı 2007-ci ilin dekabrında Moskvada təqdim olunub. Böyük oxucu auditoriyasına ünvanlanan jurnal qısa zaman kəsiyində Azərbaycan haqqında dolğun materiallarla oxucularda böyük maraq oyadı. Bu ilin oktyabr ayında Baku jurnalının ingilis variantı işi üzüldü. Fondenas nəşriyyatı ilə əməkdaşlıq çərçivəsində nəşr olunan jurnalın Londonda, daha sonra Moskvada təqdimat mərasimi keçirilib. Jurnalda Azərbaycanın müasir inkişafı və beynəlxalq aləmdə tutduğu nüfuzlu rolu, ölkəmizdə həyata keçirilən mühüm layihələr, geniş turizm imkanları və azərbaycanlıların müasir həyat tərzi, xalqımızın gözəl xüsusiyyətləri də ingilis dilli oxuculara çatdırılır. Rübdə bir dəfə nəşr edilməsi nəzərdə tutulan jurnal, Azərbaycanın dünyanın istənilən güşəsində oxucuya daha yaxın, daha doğma olmasına kömək etmək baxımından əhəmiyyətli rol oynayır. Təqdimat mərasimini Heydər Əliyev Fondunun vitse-prezidenti, Baku jurnalının təsisçisi və baş redaktoru Leyla Əliyeva açdı. Hörmətli qonaqlar, əziz dostlar, mən sizi ürəkdən salamlayıram və bu axşam sizi görməyə çox şadam. Bugün biz sizə Baku jurnalın ingilis versiyasını təqdim edirik. Yəqin ki, bilirsiniz ki, Baku jurnalı rus dilində artıq 4 ildir ki, buraxılır. Bu qısa zamanda Baku jurnal hörmət və maraq qazanıb. Jurnalda Azərbaycanın tarixi, mədəniyyəti, dünəni və bugünün haqqında maraqlı materiallar təqdim olunur. Azərbaycanı dünyaya daha geniş tanıtmaq üçün bir jurnalın ingilis versiyasını hazırlamışıq. Mən arzu edirəm ki, yeni ingilis dili Baku jurnal uğurlu olsun. Dear friends, I'd like to... Leyla Əliyeva qeyd etdi ki, jurnalın ingilis dilli versiyasının təqdimatının dünyanın bir çox iri şəhərlərində keçirilməsi planlaşdırılır. Baku jurnalının baş redaktoru layihənin reallaşmasında əməyə olan Condé Nast çap evinin işçi heyətinə, jurnalda fotoları nəşr olunan Tom Craig və Giles Price-a minnətdarlığını bildirdi. Leyla Əliyeva oxucuların jurnaldan zövq alacağına ümidvar olduğunu söylədi. Jurnalın beynəlxalq versiyasının təqdimatını hələ dünyanın bir çox iri şəhərlərində keçirilməyi planlaşdırırıq. Baku jurnalı Azərbaycanın zəngin mədəniyyətini, qədim tarixini və necəsgər təbiətini təbliğ etməyə yardım edəcək. Səmimi qəlbdən ümid edirəm ki, bu yeni beynəlxalq versiya 4 il öncə Moskvada 2007-ci ilin dekabrında yaradılmış rus dilində versiya qədər uğurlu olacaq. Mərasimdə çıxış edən Condé Nast nəşriyyat evinin şef redaktoru Dario Sanay Bakıya dəvət olunduğuna görə Leyla Əliyevaya təşəkkürünü bildirdi. Baku jurnalının artıq New York, London, Paris və Roma kimi dünyanın bir çox iri şəhərlərində satışa çıxarıldığını bildirən Dario Sanay bu nəşrin ölkəmizin incəsənəti, mədəniyyəti və ümumiyyətlə Azərbaycan haqqında daha dolğun məlumat almaq nöqteyi nəzərindən əhəmiyyətini vurguladı. O, Baku jurnalının bir çox digər nəşrlərdən fərqli olaraq yeniliklərin mənbəyi olduğunu söylədi. Bildirdi ki, maraqlı məqalələr və müsahibələrlə bərabər jurnalın səhifələrində tanınmış fotoqrafların işlərini də rast gəlmək mümkündür. İlk dəfə Leyla Əliyeva Londonda Condé Nast çap evinə Baku jurnalının ingilis dilli versiyasının çap olunmasına dair müraciət edəndə bu fikir bizi valeh etdi. Eyni zamanda bu bizim üçün də yeni bir təcrübə idi. Nəticənin necə olacağını bilmirdik. Leyla Əliyevanı biz ağıllı, müasir, yaradıcı, dünyanın bir çox ölkəsində səyahət etmiş insan və artıq uğur qazanmış Baku jurnalının rus dilli versiyasının təsisçisi kimi tanıyırıq. İlk dəfə bu layihəyə dair fikir mübadiləsi apardıqda mən çox həvəsləndim. Leyla Əliyevanın bu jurnala dair ideyaları yaradıcı və qabaqcılıdır. Təqdimat mərasimində Heydər Əliyev Fondunun Azərbaycan haqqında hazırladığı yeni reklam çarxının qısa variantı nümayiş olundu. Dinləməni, gözəl vətən, bir söz gəlir ürəyimdən. Azadlığın eşqi iləsən, güləcəksən hər bir zaman. Azərbaycan, Azərbaycan.
Qonaqlar müasir incəsənət muzeyində paytaxtımız haqqında Baku jurnalının səhifələrini bəzəyən foto sərgi ilə tanış oldular. Tom Craig və Giles Price-ın obyektivinin hədəfi Bakının həm qədim, həm də müasir tikililəri oldu. Yeri gəlmişkən, Bakının səhifələrini bədii foto sahəsində peşəkar mütəxəssislərin işləri bəzəyəcək. Bu isə heç şübhəsiz ki, jurnala olan marağı daha da artıracaq. 4 ildən bəri oxucularla görüşən Baku jurnalının hədəfi bəllidir. Azərbaycanı bütün maddi və mənəvi sərvətləri ilə dünyaya tanıtmaq. Dünyanın bir çox ölkələrində yayılması nəzərdə tutulan Baku jurnalı ənənəvi konsepsiyasına uyğun olaraq səhifələrində şərqlə qərbin qovşağında yerləşən ölkəmizin qədim tarixindən, zəngin mədəniyyətindən, əsrarəngiz təbiətindən söz açır. Azərbaycanın dünya şöhrətli sənət adamları, rəssamlar, yazıçılar, bəstəkarlarla bərabər sadə insanlar da jurnal materiallarının qəhrəmanı olur. İngilis dilində çap olunan Baku jurnalının təqdimatı Parisdə, Romada, Berlində və Nyu-Yorkda keçiriləcək.